18 il əvvəl evə basqın edib nənə ilə nəvəni qətlə yetirməkdə təqsirləndirilən şəxslərin məhkəməsi yekunlaşıb. Quldurlar nənə ilə nəvəyə 91 bıçaq zərbəsi vuraraq öldürüb. Hadisəni törədənlər 18 il istintaqdan yayına biliblər. Təqsirləndirilən şəxslər müəyyən ediləndə artıq onlardan biri dünyasını dəyişmiş olub. Digər iki günahkar məsuliyyətə cəlb edilib. Ürəyi zəif və az yaşların baxması tövsiyə olunmur. 2004-cü ilin aprelin 26-cı gecə vaxtı Əli Cəllov adlı vətəndaş polisə 57 yaşlı anası Rəhilə Cəllova və bacısı qızı 15 yaşlı Aygün Əzizovadan gün ərzində xəbər ala bilmədiyindən şikayətlənib. Dərhal polis əməkdaşları həmin şəxslərin yaşadıqları Cəfər Cabbarlı küçəsi ev 38 mənzil 3-ə yollanıblar. İçəri daxil olanda qonaq və mətbəx otaqlarında qana bulaşmış iki meyit aşkar edilib. Qonaq otağından Rəhilə Cəllovanın, mətbəxdən isə Aygün Əzizovanın meyiti tapılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Rəhilə Cəllovanın meyitində 42, Aygün Əzizovanın meyitində isə 49 bıçaq yarası aşkar edilib. Yasamal rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.7 2 və ya daha çox şəxsi qəsdən öldürmə maddəsi ilə cinayətçi başlanılıb. Təqsirləndirilən şəxslərin müəyyən edilməsi 18 il çəkib. 2022-ci ilin mayın 11-də Baş Prokurorluq məlumat yayıb ki, 2004-cü ildə paytaxtın Yasamal rayonunda nənə və nəvənin qətlinin üstü açılıb. Qətlin Bakı şəhər sakinləri 38 yaşlı Anar Ağalarov, Göyçay rayon sakinləri 46 yaşlı Teymur Məmmədov və 38 yaşlı Fərid Məmmədli tərəfindən törədilməsi müəyyən edilib. Anar Ağalarov və Fərid Məmmədlinin barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Cinayətdə iştirak edən üçüncü şəxs Teymur Məmmədovun ölməsi məlum olub. İstintaqla müəyyən edilib ki, Anar Ağalarov nənəsi Rəfiqə Aslanovanın rəfiqəsi Rəhilə Cəllovanın sələmə pul verdiyini öyrənib. Dəstə üzvləri həmin gün onun evində külli miqdarda pul olduğunu düşünüb və evə basqın ediblər. Şübhəli şəxs qismində saxlanılan Anar Ağalarov hadisə yerində ifadə verən zaman 18 il əvvəl törətdiyi qətlin detallarını və evdə əşyalarının yerini belə dəqiqliyi ilə göstərib. Sadəcə olaraq Teymur birinci deyirdi. Yəni, burada bir dənə Selvan var, yəni ki, sizin yanında. Selvan buradaydı, burada oturacaqlar var, sizin buradaydı. Qapını döyənin, rəfiqəsi rəfiqənin nəvəsi olduğunu bilən Rəhilə Cəllova onu açıb. Bundan sonra quldurlar hücuma keçib. Mən qapını örtdüm, örtəndən üçün başladı vurmaq onu, yəni sohbəsi səsini. Çağıydı, yəni onların üzərində var idi. Bədən hissəsindən vururdu, yəni yadıma gəlir ki, səhvələrdən. O da arxa-arxaya gedirdi. Arxa-arxaya keçəndə yadıma gəlir ki, yəni bu istiqamətdə burada civan yox, yəni civan içəridə sol tərəfdə. Həmin civandır bu? Yəni o burada yıxılandı, Teymur qaçdı onun üstü. Böyük üstə uzanmışdı, yəni boynu, yəni bəli açıqlar idi. Birinci bu oturub, yəni vurmaq istəyəndə batmadı, yəni güc edə bilmədim deyə. İkinci də vuranda, yəni biraz batdı, amma dəstəyi qırıldı. İkinci vuran? Bəli, dəstəyi qırıldı, yəni onu da orada bıraxdım. Səsi gəlirdi, tam ölmüşdü. Yox, ikimiz biz çıxanda kimdir, yəni elə qırıldı, yerdə qırıldı tərbəndi. Əlləri qana bulaşan xalıqlanlar daha sonra evdə pul axtarmağa başlayıblar. Lakin gözləntiləri özünü doğrultmayıb. Ondan sonra onda biraz çıxırdı ki, nə vaxt iş başlayalım, sayın nə seyirə girin, gir içəri. Jüman keçdim, başladım seyirəni tapdım. O da bura axtarırdı. Yəni, sonra döndüm ki, yəni, baxdım da, sən də baxdın, tapdın, nəsə dedi, yox. Bir dənə kitabı idi, dəftəri idi, dəyərdim, yəni, 600 dolar, yəni, 100 əksin azarına. Bir dənə ona tapdım kitabı içində. Dəhşətli qətildən dəstə üzvlərinə adama 200 dollar pul qalıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Anar Ağalarov 16, Fərid Məmmədli isə 15 il müddətinə azadlıqdan məhrum olunub. Ölümü ilə əlaqədar Teymur Məmmədovun barəsində cinayət təqibinə xitam verilib.